Son dəqiqə. Azərbaycanda qanun dəyişdi. Diqqətli olun. Bu uşaqlara hər ay pul veriləcək. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Milli Məclisin bugün keçirilən iclasında sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanunda dəyişiklik edilməsi birinci oxunuşda müzakirə edilib. Qanuna edilən dəyişiklikdə müddəti hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına da sosial müavinət verilməsi təklif olunur. Bununla bağlı qanuna aşağıdakı dəyişikliklər təklif edilir. Müddəti hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət şəxs müddətli həqiqi hərbi xidmətdə olduqda, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının həqiqi hərbi xidmətdə olduğu müddətdə. Hərbi qulluqçularının uşaqlarına sosial müavinət şəxs müddətli həqiqi hərbi xidmətdə olduğuna təyin olunacaq. Qanuna təklif edilən dəyişikliyə əsasən, müddətli həqiqi hərbi xidmət qulluqçularının həqiqi hərbi xidmətdə ehtiyata buraxıldıqda və ya vəfat etdikdə müavinətlərin ödənişi dayanacaq. Qanun layihəsi birinci oxunuşda səsə qoyularaq qəbul edilib. Bu qanun 2021-ci il yanvarın 1-dən qüvvəyə minir.